Salam, Qarabağ alacaq deyib nağıl danışan hökumətin nağıllarına inanan sədaqətli, amma sadəlöv xalqım. Biri var idi, biri yox idi. Azərbaycan adlı bir məmləkətdə bir universitet var idi. Bu dilli dilavər, dillərə əzbər universitetin xanım xatın işçilərinə, gözəl tələbələrinə tamah salan rektor var idi və bu rektor istədiyini ala bilməyəndə bu xanımları hətta şərləyərək işindən uzaqlaşdırıbmış. Buna dözməyib intihar etmək istəyənlər də olub. Soruşacaqsınız ki, bu nə nağıldır və bunu niyə görə danışıram? Elə-belə. Amma hər nağılın da əslində bir həqiqət tərəfi var. Bu nağılları yaradanlar hər an həqiqətin ortaya çıxacağından qorxaraq dovşan həyatı yaşayırlar. Dovşan isə hər zaman sürsevər heyvan olsa da, həmişə nəfsinin zibilinə düşür və tutub salırlar onu qəfəsə. Universitet dedim, yadıma jurnalistikamızın dəyərli ustadlarından Əvəz Zeynalı düşdü. Azərbaycan Dillər Universitetinin rektoru Kamal Abdullah Əvəz bəyi və universitetin 3 əməkdaşını məhkəməyə verib. Əvəz bəy demiş, bu 3 Azərbaycan xanımına, erməni yoxa, Azərbaycan xanımına rektoruna veribsə ala bilmir və ya nə istəyibsə ala bilməyib. Qələminə, vicdanına, qeyrətinə və insanlığına bələd olan biri kimi Ustad Əvəz bəyə dəstək olduğumuzu bildirir və özünə, qələminə və şəxsiyyətinə hörmət edən hər kəsi Əvəz bəyə dəstək olmağa çağırıram. Keçək mətləbə. Bugünlərdə xəstəxanaların birinə getmişdim. Gördüyüm mənzərə məni həqiqətən də dəhşətə gətirdi. İnsanlar stadionda Qarabağın oyununa axışan kimi xəstəxanaya tərəf axışırdı. Öz-özümə düşündüm ki, ilahi, bu xalqı nə axı bugünə qoyub? Niyə bu qədər xəstə var? Heç gecə-gündüz pislənən sovet dövründə bu qədər xəstələrə rast gəlmək olmurdu. Düzdür, bunda mobil telefon kimi radiasiya saçan cihazlar, ekologiyanı pis vəziyyətə salan tüstülər, tullantılar, yeni modifikasiya edilmiş meyvə tərəvəzlər, hətta peşəkar olmayan həkimlərin də müstəsna rolu olsa da, burada qida məhsullarının da xüsusi bir dırnaqarası köməyi var. Bundan xeyir götürən isə yalnız və yalnız Oktay Şirəliyevin bərbad vəziyyətdə olan səhiyyəsidir. Elə isə qidaların sağlamlığımıza vurduğu zərərdən danışmışkən, bugünkü mövzumuzu həsr edək, Azərbaycanın qida sektorunu inhisara almış və genofondumuza qarşı genosid törədən təktük şirkətlərdən biri olan Azersun Holdingə. Başlayaq. Hə, uşaqlar, yaxın gəlin. Başlayırıq, ha? Boşu. Hə? Ay, di, gəl də, na, başlayırıq. Nə kinoydu elə? Hindiskidir, İrasim qağa deyir, qabağa ağlamalıdır, dalı hırıldamalı. Azersun Holding'in prezidenti Abdulbari Gözəl Bakıda keçirilən dövlət sahibkarının ən yaxşı tərəfdaşıdır adlı konfransda çıxışı zamanı Azərbaycanına qanunların işləməməsindən giləylənib. O, həmçinin dövlətin iqtisadiyyatda uğurlu ola bilməyəcəyini iddia etməklə yanaşı, dövlətin ticarətdən uzaq durmasını məsləhət görüb. Stat, biz dövlətdən xahiş edirik ki, sən ticarətlə məşğul olma, bizim yolumuzu aç. Dövlət heç vaxt iqtisadiyyatda uğurlu ola bilməz. Bugün bizim üçün ən vacibi ölkəyə xarici sərmayənin gəlməsidir. Bunun üçün də qanunların düzgün işləməsi lazımdır. Şükür Allaha, prezident bu məsələni nəzarətə götürüb. Biz ona inanırıq, əgər ölkə başçısı bir şeyi diqqətdə saxladısa, ən yaxşısını görəcək. Əgər qanunlar düzgün işləyərsə, sahibkarlar üçün də yaxşı olar. Statın sonu. Səni Allah vurmuşdu. Təbii ki, nəinki Azərbaycanda, hər bir ölkədə biznesin inkişafı kiçik, orta və iri sahibkarların gəlirlərinin artması, o cümlədən iqtisadiyyatın güclənməsi üçün qanunların işləməsi, məhkəmə hakimləri tərəfindən ədalətli qərarların qəbul edilməsi olduqca mühüm əhəmiyyət kəsb edir. Lakin Abdulbari Gözəlin məhz indi bu mövzuya toxunması, hətta dövlətin ticarətdən kənarda qalmasını təklif etməsi məsələ ətrafında ciddi düşünməyə vadar edir. Axı, tərkibinə Azərbaycan Duz İstehsalat Birliyi, Qapalı Səhmdar Cəmiyyəti, Azərsun Ticarət və Dağıtım MMC, Bakı Qida və Yağ Fabrikə MMC, Innova Construction and Contracting MMC, Kürdəmir Süt Emalı Zavodu MMC, Qafqaz Ticarət MMC, Sun Food Service MMC, Azərsun Kənd Təsərrüfatı Məhsulları MMC, Qafqaz Konserv Zavodu, Santi Çay Fabriki, Green Teach MMC və digər biznes strukturlarının daxil olduğu Azersun Holding ölkənin qida sənayesində inhisarçı mövqeyə sahibdir. Belə olan halda Abdulbari Gözəlin giləylənməsi tamam başqa məqamlardan xəbər verir.
Görünür, indiyə də kiçik və orta sahibkarların üzləşdiyi problemlər ərzaq kralı kimi tanınan Abdulbari Gözaldan da yan keçməyib. Lakin Gözəl bir məqamı unudur ki, onun rəhbəri olduğu Azərsun Holding məhz mövcud qanunların, daha doğrusu onların işləməməsi səbəbindən normal rəqabətli biznes mühitinin formalaşmaması nəticəsində ölkənin qida sektorunda əsas söz sahiblərindən birinə çevrilib. Adı çəkilən sahəni monopoliyaya alıb. Odur ki, əgər o qanunların işləmədiyini bir neçə il öncə bəyan etsəydi, bunu başa düşmək olardı. Ancaq indiki məqamda belə bir açıqlama ilə çıxış etməsi onu deməyə əsas verir ki, Gözəl ümumi ölkə sahibkarlarının deyil, məhz Azərsun Holdingin maraqlarından çıxış edir. Halbuki kiçik və orta ranglı iş adamları adı çəkilən holdingin insarçılığı səbəbindən ciddi ziyanla üzləşiblər. Çünki monopoliya elə bir mərəzdir ki, ölkədə azad rəqabət mühitinin boğulmasına və mərhələli şəkildə sıradan çıxmasına səbəb olur. Yəni, monopolist qüvvələr daha çox qazanc naminə kiçik və orta sahibkarları bazardan çıxışdırıb çıxardırlar. Odur ki, Azərsun Holdingin məhz azad rəqabət mühitinin olmaması səbəbindən qida məhsulları üzrə istehlak bazarında inhisarçı mövqeyə yiyələnməsi artıq hər kəsə bəllidir. Abdulbari Gözal nə qədər cəhd göstərsə belə, bunu inkar edə bilməz. Necə deyərlər, görünən dağa nə bələdçi. Onu da qeyd edək ki, İranda kürd əsilli ailədə dünyaya göz açan Abdulbari Gözalın, eləcə də Azərsun Holdingin adı indiyə dək mətbuatda bir neçə dəfə Yezidi kürdlər, o cümlədən PKK terrorçuları ilə yanaşı ağlanıb. Məsələn, bir neçə il öncə mətbuatda yayılan məlumatda deyilirdi ki, Azərbaycanın ən iri ərzaq məhsulları istehsalçısı olan Azərsun Holdingin prezidenti Abdulbari Gözal İraqın şimalındakı Sancar dağlarında IŞİD yaraqlılarının mühasirəsində qalan minlərlə yezidi kürdə yardım üçün Britaniya şirkətindən yeni texnoloji avadanlıq alıb. Həmçinin o da qeyd olunurdu ki, Britaniyanın Olympus Automation şirkəti Abdulbari Gözəlin sifarişi ilə yezidi kürdlərə ərzaq yardımı üçün yeni texnoloji avadanlıq istifadə edəcək. Məlumata görə şirkət Böyük Britaniyanın xüsusi təyinatlı qüvvələrinin keçmiş mütəxəssisi Stuart Rigby-ni Abdulbari Gözəlin sifarişi ilə saatda 4000 isti yemək paya hazırlaya bilən Steam Infusion qurğusundan istifadə üzrə təlim keçmək üçün Türkiyəyə göndərib. Xəbərdə deyilirdi ki, Azərsun prezidenti həmin avadanlığın alınması və yezidi kürdlər üçün ərzaq yardımı ilə bağlı bütün xərcləri öz üzərinə götürüb. Sən nə zəhərli ilanmışsan, ə? Təbir elə, Rüstəm. Doğrudur, bu ilandır. Amma bundan zəhərliləri daş altında yatır. Abdulbari Gözəllə bağlı sensasiyon xarakterli digər məlumat isə 3 il əvvəl Cumhuriyyət.net-də yayımlanıb. Belə ki, 2007-ci ilin dekabr ayında Rusiya Federasiyası Daxili İşlər Nazirliyinin Azərbaycan üzərindən Dağıstana şübhəli ticarət əlaqələri ilə yük daşıyan Firuz adlı şirkət haqqında məlumatlar açıqladığını vurğulayan saytda yer alan informasiyaya görə adı çəkilən şirkət Azərsun Holding tərəfindən yaradılıb. Şirkət tranzit daşımalarını Rusiya ərazisində satmaqda günahlandırılırdı. Ən maraqlısı isə şirkətin Azərsun Holding tərəfindən yaradılması idi. Həmin ilin dekabr ayının 28-də Azadlıq qəzeti şirkətin Azərbaycanda özəl fondlardan birinə pul köçürdüyünü və bu pullarla Türkiyədə PKK terror təşkilatına yardım edildiyi haqqında yazdı. Fond həmçinin kürd əsilli şəxslərin Azərbaycanda yüksək vəzifələrə gətirilməsi üçün rüşvət verməkdə ittiham olundu. Azərsun tərəfindən uzun illər istehsal olunan Final Məryəm markalı çaylar, Çindən idxal olunan elektrik cihazları son illərə qədər Bakıda fəaliyyət göstərən və kürd təşkilatlarına maliyyə yardım edən Cihan MMC şirkəti tərəfindən istehsal olunan siqaretlər İrandakı kürd əsilli şəxslər tərəfindən İran üzərindən İraqdakı kürdlərin kompakt yaşadığı Doğuq, Süleymaniyə və Kərkük şəhərlərinə, oradan da Türkiyədəki PKK düşərgələrinə daşınaraq üzərinə Azərsun Holding istehsalıdır, yox, Kürtsun Holding istehsalıdır yazılarak buraxılıb. Elələrinə nə ad vermək olar? Qrabitel, tüfeyli. Amma heç bir vicdansız alverçi bunu eləməzdi, sən elədin. Hələ bu harasıdır. Saytın iddiasına görə Azərsun Holding Ermənistanla olan ticarət əlaqələrini İranın Maku şəhərindəki Nikan Tabaka və Pakan Tabaka şirkətləri vasitəsilə qurur. Azərsunla birlikdə fəaliyyət göstərən Cihan MMC şirkəti Rusiyanın Yaroslavl şəhərində fəaliyyət göstərən Avangard adlı firmaya Azərsuna məxsus məhsulları satır. Şirkətlər arasında əldə olunan gəlirin bir qismi isə Ermənistanda yayımlanan Erya TZ adlı qəzetə maddi yardım göstərir. Bu arada, Azərsun Holdingin istehsal etdiyi məhsulları gəlincə qeyd etməli ki, həmin malların keyfiyyəti də ürək açan səviyyədə deyil. Belə ki, bir müddət əvvəl bununla bağlı açıqlama verən millət vəkili Zahid Oruc bildirib ki, Abdulbari Gözalın rəhbəri olduğu şirkət Çindən gətirilmiş hazır konsentratın üstündə bir qədər emal prosesi həyata keçirib,
Tamat adı altında tökür Azərbaycan xalqının mədəsinə. Onun sözlərinə görə məhz bundan sonra ölkənin səhiyyə müəssisələrinə xeyli sayda xəstə müraciət edir. Buradan da belə qənaətə gəlmək olar ki, Azersun Holding ölkənin qida bazarını keyfiyyətsiz, insan orqanizmi üçün təhlükəli ərzaq məhsulları ilə doldurur. Halbuki, qida təhlükəsizliyi hər bir ölkə üçün mühüm əhəmiyyət kəsb edir. Bu səbəbdən də inkişaf etmiş və inkişaf etməkdə olan ölkələrin böyük əksəriyyətində əhalinin ekoloji təmiz məhsullarla qidalanmasına xüsusi önəm verilir. Elə buna görə də hazırda Avropa ölkələri, o cümlədən ABŞ, margarin və palma yağından imtina edir. Çünki son elmi araşdırmalar palma yağından nəinki qida kimi istifadənin, hətta onun texniki baxımdan istifadəsinin də zərərli olduğunu göstərir. Azersun Holding isə buna əhəmiyyət vermədən ucuz başa gəldiyi üçün Azərbaycanda palma yağının geniş yayılmasına şərait yaradır. Belə ki, holding hazır yeməklərin, yarım fabrikatların və digər qida məhsullarının hazırlanmasında insan orqanizmi üçün zərərli olan palma yağından geniş istifadə edir. Məlumat üçün nəzərinizə çatdıraq ki, palma yağının zərəri ilə bağlı alimlər ilk dəfə olaraq 1960-cı ildə həyəcan tədbiri çalıblar. Bu istiqamətdə aparılan araşdırmaların nəticəsində bəlli olub ki, palma yağından istifadə piylənmə və qlobal miqyasda xroniki xəstəliklərin inkişafına gətirib çıxarır, onun istehsalı isə təbiətə düzəlməz zərər vurur. Ümumdünya Səhiyyə Təşkilatının bir müddət öncə hazırlanmış hesabatından da görünür ki, bütün bunları nəzərə alan ekspertlər palma yağı sənayesinə münasibəti dəyişməyi məsləhət görürlər. Ümumiyyətlə, təşkilatın mütəxəssisləri tərəfindən aparılmış təhlil zamanı palma yağının işemik ürək xəstəliklərinin artmasına səbəb olduğu müəyyən edilib. Onu da vurğulamaq lazımdır ki, palma yağının xərçəng xəstəliyi əmələ gətirib biləcəyini deyən həkimlər bu yağı ehtiva edən qidalardan uzaq durmağı məsləhət görürlər. Mövzu ilə bağlı əldə etdiyimiz məlumatda iddia edilir ki, Bakı Neft Emalı Zavodundan tonlarla yağ Azersun Holdingin Hacı Zeynalabdin Tağıyev qəsəbəsində yerləşən bazasına daşınır. İddialara görə Holding Zavoddan əldə etdiyi yağlardan bitki yağlarının hazırlanmasında istifadə edir. Sözün açığı, bunun nə dərəcədə doğru olub-olmadığını deməkdə çətinlik çəksək də, ümid edirik ki, müvafiq qurumlar əsasən də Qida Təhlükəsizliyi Agentliyi qeyd olunan informasiyanı ətraflı və obyektiv şəkildə araşdırıb, bununla bağlı ictimaiyyəti məlumatlandıracaq. Bizim belə bir imkanımız yoxdur, lakin onu deyə bilərik ki, əgər Azersun Holding həqiqətən də Bakı Neft Emalı Zavodundan aldığı yağları bitki yağlarının hazırlanmasında istifadə edirsə, o zaman bu birbaşa cinayət əməli ölkənin qida təhlükəsizliyinə vurulan ağır zərbə kimi qiymətləndirilməlidir. Məhz bu səbəbdən də Qida Təhlükəsizliyi Agentliyi ilə yanaşı, ölkənin hüquq mühafizə orqanları da sözü gedən məlumatla bağlı geniş miqyaslı araşdırmaları başlamalıdırlar. Yeri gəlmişkən, Azersun Holdingin ixrac etdiyi kənd təsərrüfatı məhsullarının da standartlara cavab vermədiyi, hətta insan orqanizmi üçün təhlükəli olduğuna dair faktlar mövcuddur. Məsələn, ötən ilin dekabr ayında Rosselkoznadzorun regional idarəsinin yaydığı informasiyada bildirilib ki, Rusiyanın Tomsk şəhərində Azərbaycandan ixrac edilən pomidorlarda çox təhlükəli Cənubi Amerika pomidor güvəsi adlı zərərverici aşkarlanıb. Həmçinin qeyd olunub ki, Cənubi Amerika pomidor güvəsi ən təhlükəli zərərvericilərdən biridir və ona qarşı 100% effektiv mübarizə vasitəsi yoxdur. Hətta kimyəvi preparatlardan istifadə də bu zərərvericiləri tam məhv etmir. Rosselkoznadzor əlavə edib ki, həmin məhsulun yoxlanılması zamanı təhlükəli zərərvericinin həyat qabiliyyətli sürfələri daşkarlanıb. Buna görə də 120 kg pomidor gömrük əməkdaşları və yükün daxil olduğu Eurologistik MMC şirkətinin nümayəndələrinin iştirakı ilə bərk məişət tullantıları poligonunda məhv edilib. Məlumatda bildirilib ki, həmin pomidorun qida kimi istifadə edilməsi mümkün deyil, təhlükəlidir. Rosselkoznadzorun bununla bağlı yaydığı görüntülərdən aydın olur ki, həmin məhsul Azersun Holdingin tərkibində daxil olan Gözəl Təbiət MMC adlı müəssisənin Green Tech istixanalarında istehsal olunub. Xülasə, bütün bunlar bir daha onu deməyə əsas verir ki, əhalisinin 91%-nin milliyyətçi türk olduğu Azərbaycanda ölkənin ən önəmli sektorunu, qida sənayesinin milliyyətçi kürd olan adı mətbuatda Yezidi kürdlər, o cümlədən PKK terrorçuları ilə yanaşı hallanan Abdulbarı Gözəlin nəzarətinə verilməsi, onun rəhbəri olduğu Azersun Holdingin sözü gedən sahəni inhisarı alması heç bir halda doğru addım deyil. Elə zənn etməyin ki, bunu deməklə qatı millətçilik nümayiş etdirik, əsla belə deyil. Sadəcə əslən Azərbaycanlı deyil,
İran kürdü olan birisinin ölkəmizdə bu qədər geniş imkan sahibi olması və bunun qarşılığında vətəndaşlarımızı normal, təhlükəsiz qida ilə təmin etməməsi hamı kimi bizi də narahat edir. Çünki bütün bunlar bugün olmasa da sabah bizə ciddi və aradan qaldırılması mümkün olmayan problemlər yarada bilər. Belə ki, holdingin istehsal etdiyi keyfiyyətsiz, insan orqanizmi üçün təhlükəli olan qida məhsullarından istifadə sonda Azərbaycan türklərinin deqradasiyasına, əhalinin genofondunun ciddi şəkildə zərbə altına alınmasına, yetişməkdə olan gənc nəslin mənəvi və fiziki cəhətdən cılızlaşmasına, ölkədə müxtəlif ağır və sağalmaz xəstəliklərin artmasına, kişi sonsuzluğuna və qadın qısırlığına səbəb ola bilər. Sağ ol, üzvü sağ olsun, yaxşı saysaqladın. Və gələk bu günlərdə Kanal 13-ün efirində gedən Masazır Duz Gölü ətrafında baş verən ekoloji biabırçılığa. Mən deyərdim faciəyə. Belə ki, Masazır və Noxanın kəsişməsində yerləşən Masazır Duz Gölü ətrafında çoxsaylı yaşayış binaları tikilib. Amma problem ondadır ki, bu binaların kanalizasiya xətlərindən axan çirkab sular mərkəzi kanalizasiya sisteminə axmır. Çünki orada mərkəzi kanalizasiya sistemi yoxdur. Və bu sular axıdılır hara? Əlbəttə ki, Masazır Duz Gölünə. Məhz Azersun Holding şirkəti də bu çirkab sulardan hazırladığı mətbəx duzlarını marketlərdə satışa çıxararaq bizi zəhərləyir. Sonra da xəstəxanalardakı xəstə növbəsinə səbəb olan amilləri axtarırıq. Budur sizə ekoloji faciə, budur sizə xəstəlik mənbələri. Bu bir yerdən yox, iki yerdən axır. Bax, bu da bu yaşayış kompleksinin kanalizasiyasıdır. Bax, bu da yerin altı ilə gedir. Yerin altı ilə gedir. Sonra gəlir bura. Görürsən, yəqin ki, bu kanalizasiyanı. Burdan da bu kanalla təzədən yenə axır hamısı gölə. Buradakı su azalmasın deyə, bunlar duzların normal səsə eləsin deyə. Ümumiyyətlə, bu gölün səhərləri bu son illər biraz kisilibdir. Buranın suyu bu kanalizasiyanla ödənir. İki sonra da oradan duz çıxardırlar. Milləti belə zəhərləyirlər. Qabaqdan bir dənə də yer var hələ. Yəni, bu gördüyün yaşayış komplekslərinin hamısının kanalizasiyası bura axmaqdadır. Deməli, bu da üçüncü yerdir. Yenə gəlir bura. Yerin altı ilə bir turba atıblar. O turbadan sonra həmin tullantı çirkab suları gəlir. Və bu şəkildə, gördüyünüz bir şəkildə yenə də gölə axır. Yəni, üç yerdən bu kanalizasiya ancaq gölə axıdılmaqla məşğuldur, bax. Bu gördüyünüz yerdən düz axır yenə də gölə. Ay, ekologiya budur. Belə, əziz və dəyərli xalqım. Var düşməni əlindən ölən xalq, var öz içindəki düşmənin əlindən ölən xalq, bir də var öz içinə öz əli ilə gətirilən düşmən əli ilə ölən xalq. Biz özümüzdən başqa hamıya hörmət qoyduq, biz özümüzdən başqa hamını düşündük. Amma bizi düşünən olmadı, çünki biz heç kimə lazım deyilik. Gəlin özümüzə qiymət verək, gəlin özümüzü bəyənək, gəlin özümüz özümüzə lazım olaq. Gəlin özümüzə qayıdaq, çünki biz özümüzdə deyilik. Türk oğlu isə özünə qayıdanda çox güclü olur. Özümüzə qayıtmaq, özümüzə qiymət vermək və güclü olmaq arzusu ilə sağlamlığınıza və dövlətçiliyinizə yaxşı baxın. Bizim ən böyük bəlamız ondadır ki, biz özümüz olmaq istəmirik. Nəyisə ki, özümüzü kiməsə bənzətmək istəyirik. O təhlükəli şeydir, çox təhlükəli.